Kürdəmir rayon Vahid Sarıyev adına Şünkənd tam orta məktəbi. Texnologiya fənni sinif 7 müəllim Cəfərova Lalə. Mövzu süni və sintetik liflərdən parçalar. Müasir insanın qarderobundakı geyim əşyalarının əksəriyyəti süni liflərdən hazırlanıb. Bugün demək olar ki, bütün təbii parçalara keyfiyyəti yaxşılaşdıran süni əlavələr edilir. Kimya elminin inkişafı ilə müxtəlif mənşəli xammaldan emal yolu ilə kimyəvi toxuma lifləri alınmağa başladı. Elə bu əlamətlərinə görə də parçalar iki qrupa, süni və sintetiklərə bölündü. Süni parça lifləri bəs necə emal olunur? Süni parça lifləri üçün xammal qismində küknar ağacı oduncağından və pambıq tullantılarından alınan selüloz istifadə edilir. Sintetik liflərin emalı üçün isə əsas xammal lif məhsulları və daş kömürdən alınan qazlardan istifadə olunur. Kimyəvi liflərin emalı 3 mərhələdə aparılır. Əyirmə məhlulunun alınması, lifin formalaşması və liflərin işlənməsi. Şəkildə də kimyəvi liflərin emal prosesi göstərilmişdir. Əyirmə məhlulunun alınması. Mineral liflərdən başqa yerdə qalan bütün kimyəvi liflər əyirmə məhlulu və ərintilərindən alınır. Məsələn, süni liflər qələvidə həll edilmiş selüloz kütləsindən, sintetik liflər isə müxtəlif maddələrin kimyəvi reaksiyaları nəticəsində əldə edilir. Liflərin formalaşması. Qatı əyirmə məhlulu çoxsaylı xırda deşikləri olan qapaqlardan, pil yerlərdən keçirilir. Pil yerdəki deşiklərin sayı təqribən 24-35 min arası dəyişilir. Məhlul pil yerdən axıb çıxarkən bərkiyir, nəticədə nazik saplar yaranır. Daha sonra pil yerdən çıxan saplar ümumi saplara birləşir, dartılır və bobinə dolanır. Liflərin işlənməsi. Alınan saplar yuyulma, qurudulma, burulma, termiki emal mərhələlərini keçir. Bəzi liflər ağardılır, rənglənir və yumşaqlıq vermək üçün sabun məhlulunda emal olunur. Süni və sintetik liflərdən hansı parçalar alınır? Süni parçalar viskoz liflərdən alınır. Şəkildə də rəngli viskoz liflərin görürsünüz. Viskoz lifləri küknar ağacı oduncağı yonqarından heç bir qatışıq əlavə edilmədən alınır. Təyinatından asılı olaraq viskoz parıltılı və ya tutqun səthli ola bilər. Liflərin parıltısını, qalınlığını və burulmasını dəyişməklə viskoz parçasına ipək, pambıq və ya yun görüntüsü vermək olar. Qalınlaşdırılmış viskoz saplardan istifadə etməklə isə kətan görüntüsü almaq olar. Viskoz parçalar möhkəmliyinə görə təbii ipəkdən geri qalır. Amma bununla yanaşı, kifayət qədər davamlı viskoz parçalar da istehsal olunur. Yaş vəziyyətdə bu parçaların möhkəmliyi 50-60% aşağı düşür. Viskoz pambığa nisbətən nəmi daha yaxşı hop durur, amma davamlılıqda ondan geri qalır. Viskoz lifləri kətan və pambıq lifləri kimi yanır, tez alışır, alovu düz parlaq olur və yanmış kağız iyi verirlər. Yanandan sonra yerində tez dağılan açıq boz rəngli kül qalır. Viskoz lifləri bitki liflərindən fərqli olaraq qələvi və turşuların təsirinə həssasdırlar. Asetat və 3 asetat liflər. Təmiz sellozdan yox, aseti sellozdan hazırlanır. Xammal qismində oduncaq və pambıq tullantıları işlədilir. Asetat və 3 asetat liflərindən alınmış ipək parçalar xarici görünüşünə görə təbii ipəyə çox oxşayır və parlaq səthə malik olur. Asetat və 3 asetat liflərdən olan parçalar nəmi pis obdurur. Amma tez quruyur. Onlar viskoz parçalara nisbətən daha az möhkəmliyə malikdirlər, amma daha elastikdirlər və
Buna görə də onlardan alınan parçalar əzilmir və əzildikdə də əvvəlki formalarına qayıda bilirlər. Asetat parça yüksək qızdırılmaya tab gətirmir və 210 dərəcədə əriyir. 3 asetat isə istiliyə daha dözümlüdür, onun ərimə temperaturu 300 dərəcəyə qədər çata bilir. Asetat və 3 asetat lifləri tez yanır və bu zaman qonur, xırda sirkə iyi verən kürəciklərə çevrilirlər. İndi isə sintetik parçalar haqqında danışaq. Sintetik parçalar əsasən poliefir, poliamid və elastan liflərdən emal olunur. Sintetik parçalar bir-birindən kimyəvi tərkibi və bəzi xüsusiyyətləri ilə bir də yanma xarakterləri ilə fərqlənirlər. Müxtəlif ölkələrdə sintetik lifləri müxtəlif cür adlandırırlar. Buna görə də onlardan ən geniş yayılmış lif və parçalarla tanış olaq. Poliefir liflər. Şəkildə də poliefir liflərinə nümunə görürsünüz. Buraya daxildir poliester, lafsan, krimplen və s. parçalar demək. Poliefir liflərdən alınmış parçalar yumşaq, elastik və möhkəmdir. Onlar demək olar ki, əzilmir, qızdırılma zamanı qat və plisterləri yaxşı saxlayır, gündə ağarmır, güvə və mikroorqanizmlərlə zədələnmirlər. Yanma zamanı poliefir liflər iyisiz əriyir, bərk kürəcik əmələ gətirirlər. Poliamid liflər. Poliamid liflərdən neylon, kapron, dideron parçalar istehsal edilir. Poliamid liflər bütün sintetik liflərin ən möhkəmidir. Bu liflərdən hazırlanmış parçalar hamar səthə malikdirlər, cırılmaya və sürtülüb yeyilməyə davamlıdırlar. Ağarmır və az əzilirlər. Güvə və mikroorqanizmlərlə zədələnmirlər. Çatışmayan cəhətləri isə pis obdurma və yüksək temperatur həssaslığıdır. Poliamid liflərdən hazırlanan məhsullara dəsmallar, şarflar və eləcə də döşəmə örtükləri nümunə kimi göstərə bilərik. Elastan lifi və yaxud da ona lycra deyilir. Elastan lifi əsasən digər liflərlə qatışdırılır. Şəkildə də elastan lifinin nümunələrini görürsünüz. Elastan lifləri dartılma zamanı çox elastikdir. Öz uzunluqlarını 7 dəfə böyüdüb, daha sonra əvvəlki ölçüyə qədər qısala bilirlər. Elastan parçalardan bədənə kip oturan şalvar, trikotaj, uzun boğaz və gödək corab məmulatlarının istehsalında istifadə edilir. Belə geyim bədənə yapışır, amma elastik olduğu üçün hərəkətə mani olmur. Elastandan olan məmulatlar yaxşı dartılır, az əzilir və möhkəmliyi ilə fərqlənirlər.